bu xalqımız üçün çətin və şərəfli günlərdə biz Şuşanın işğaldan azad olmasını gözləyirik, Laçının, digər torpaqlarımızın. Yəni bu artıq qələbə ilə bitəcək bir sonluqdur inşallah. Və bu günlər əskərlər mənə tez-tez zəng eləyir, əlaqə saxlayır şəxsən, mənlə də, digər ruhanilərlə də, möminlərlə, insanlarla, hamısı elə məndən şəxsən dua istəyirlər. Şəxsən dua istəyirlər. Mən də istəyirəm, indi mənə baxacaq insanların huzurunda dua eləyim. Onlar üçün yardım istəyim. Hər kəs də məni dinləyəndə elə ürəyindən amin desə, inşallah Allah onlara kömək eləyəcək. Onsuz da kömək olur və inşallah bu həssas günlərdə daha çox yardımcı olacaq. Bir zikir var, deyirlər çətinliyə düşəndə o zikri deyin. Kimlər indi mənə baxır, onu öz çətin dar günlərində, deyirlər ən ağır gündə, ən çətin gündə, əlin hər yerdən üzüləndə bu zikri deyin. Çağırın neçə dəfə də təcrübə olunub ki, qeybdən Allah yardım göndərib. O sadə zikirdir. Əl-müstəqasu bikə ya sahibəz zaman. O bu zikirdir. Əl-müstəqasu bikə ya sahibəz zaman, yəni sənə sığınırıq, dadımıza çat, kömək elə. Bugün mən bütün ordumuzun, xalqımızın, Azərbaycan xalqının adından, İmam Zamana müraciətindən, elə bax, elə bu anda ürəyimi Allah şahiddir ki, İmam Zamana yönəldərək bu çağırış eləyirəm. Ürəyimdən gəlir bu səda, qəlbimdən gəlir ki, bizim qüdrətli ordumuz, qoşunumuz, bütün lazım olan məsələlər var, amma bizim sənə ehtiyacımız var, sənin nəzərvə ehtiyacımız var. Bütün ordumuzun, xalqımızın, hər birimizin adından deyirəm, Əl-müstəqasu bikə ya sahibəz zaman. Əl-müstəqasu bikə ya sahibəz zaman. Əl-müstəqasu bikə ya sahibəz zaman. İmam Zamanı çağırıram, ümid edirəm ki, inşallah bu qələbənin tezliklə gəlib çatması üçün ağa dua eləyəcək və bu qələbənin daha xeyirli şeylərə vəsil olacağını istəyirəm. Ümid edirəm buna ki, bizim bu torpağımızın işğaldan azad olunması sonraki daha böyük xeyirlərə vəsilə olsun ki, mən buna ümid edirəm. Bu torpaqların düşmənin o murdar tapdağından azad olunması bizi xoşbəxt gələcəyə getməyimizə, bir millət olaraq tam özümüzü tanımağımıza, qüdrətə yələnməyimizə bir vəsilə olsun inşallah. Təkcə torpaq yox, həm də şəxsiyyətimiz qayıdır, kimliyimiz qayıdır və bu kimliyimizi, babalarımızın bizə əmanət qoyub getdiyi bu kimliyimizi qorumaqda Allah bizə yardımcı olsun. İmam Zamanı vəsilə eləyirəm, deyirəm, bilmirəm, indi hayandasan, hardasan, amma dəqiq bunu bilirəm ki, sən bizim cəbhələrə, bizim əskərlərimizə nəzər eləyirsən, şəhid ailələrimizə tək-tək nəzər eləyirsən. O şəhidlərin ailələrini biz ziyarət edirik, görürük sinəsinə dağ çəkilmiş analar necə göz yaşı içindədir ki, balam İmam Hüseynə qonaqdır. Bir şəhid anası deyirdi ki, mənim üçün çox çətindir, amma bir şeylə təskinliyi tapıram ki, balam İmam Hüseynin yanındadır, balam İmam Hüseyni sevirdi, övladım İmam Hüseynə özünü fəda elədi, İmam Hüseyn yolunda, haqq yolunda qurban getdi. O şəhid ailələrinin ürəyini İmam Zaman ovundurur. Yəqin ki, onlara səbri Allahdan İmam Zaman istəyir. Bu çətin günlərdə, ağa səni and verirəm, anım Fatimə-i Zəhraya, bu xalqa, bu millətə nəzər elə, öz dualarınla, öz inayətinlə bu xalqa köməklə Allahdan istə ki, Allah bizə, ordumuza, qəhrəman oğullarımıza yardım eləsin və tezliklə düşmən tapdağından torpaqlarımız tam azad olsun və inşallah bu torpaqların azadlığı daha böyük mənəvi xeyirlərə, daha böyük faydalara, maddi mənəvi xeyirlərə vəsil olsun inşallah. Allahümme inna.